Salam dostlar, biz bundan əvvəlki videoda bu günləri 9-cu siniflərə düşən buraxılış imtihanında dil qaydalarına ait suallardan 8-in izahını verdik. 9 və 10-cu sualların izahı da indi Telegramda Birlik kanalında paylaşılmışdı. Oradan götürüb izahlarını sizinlə paylaşmaq istədim. İzaha keçməmişdən əvvəl yenə də xatırlatmaq istəyirəm ki, videolarımız köməyinizə satırsa, işinizə yarayırsa və davamının gəlməyini istəyirsinizsə, kanalımıza abunə olmağı, videoları yəni paylaşa biləcəyiniz insanlarla paylaşıb həm onlara, həm də bizə dəstək olmağı unutmazsınız inşallah. Qələmimizi seçək və görək nə istəyir bizdən bu suallarda. 9-da deyir ki, hansı cümlədə mübtəda xəbər uzlaşması pozulub. Mən də günlərdə institutu bitirib Ucqar bir kəndə təyinat aldıq. Bax, mübtədalardan biri birinci şəxsdədirsə, həmciz mübtədalardan biri birinci şəxsdədirsə, xəbər birinci şəxsin cəmində olacaq. Mən və günlər, deməli, Ucqar kəndə təyinatımızı aldıq. Yəni, əvəzləsək bu iki mübtədanı əvəzləsək, hansı şəxs əvəzində nə olacaq? Biz, düzdür, biz təyinatımızı kəndə aldıq. Biz birinci şəxsin cəmindədir, cəmindədir. Aldıq xəbərdir. Birinci şəxsin cəmindədir, cəmindədir. Bəli, mübtəda da xəbərisində deməli, uzlaşma pozulmayıb burada. Günlər Aytaz və Zöhrə azadlıq meydanına getdilər. Baxın, Günlər Aytaz və Zöhrəni yenə də əvəzləsək birinci A variantında olduğu kimi hansı əvəzindən əvəz eləyəcəyik? Təbii ki, onlar. Bunlara biz, siz, sən və digər deyə bilirik. Xeyr, təbii ki. Onlar deməli, azadlıq meydanına getdilər. Onlar mübtədası birinci şəxsin cəmindədir. Düzdür. Daha doğrusu, üçüncü şəxsin cəmindədir. Bəli. Xəbər də üçüncü şəxsin cəmindədir. Bəli. Uzlaşma gözlənilir. Yəni, bu əvəzləməni rahat başa düşəsiz deyə eləyirəm. Siz də bizdə danışmaqda haqlısınız. C-ni saxlayıram. Pərvinlə Göncə şirin söhbət edirdilər. Bax, yenə də Pərvinlə Göncəni hansı əvəzindən əvəz eləyə bilərik? Biz şirin-şirin söhbət edirdilər, siz şirin-şirin söhbət edirdilər. Yox, təbii ki, onlar. Onlar şirin-şirin söhbət edirdilər. Onlar birinci şəxsin, yəni hansı dildə onlar oldu bilmədim. Onlar üçüncü şəxsin cəmindədir, bəli. Xəbər də söhbət etdilər, üçüncü şəxsin cəmindədir, bəli. Uzlaşma gözlənilir. Sonra, sən də Turalda imtihanları ayrılıq qiymətlərlə bitirmişsiniz. Bax, sən də Turalda, deməli, həmciz mübtədalardan biri ikinci şəxsdədirsə, xəbər ikinci şəxsin cəmində olacaq. Və bayaqdan tətbiq elədiyimiz qaydanı burada da tətbiq eləyək. Sən və Tural, bu həmciz mübtədalar hansı əvəzindən əvəz eləyə bilirik? Onlar əla qiymətlərlə bitirməlisiniz, biz əla qiymətlərlə bitirməlisiniz? Yox, təbii ki, mən və sən heç bir olmur. Siz, sən də Turalda, yəni siz imtihanlara əla qiymətlə bitirməlisiniz. Xəbər olur ikinci şəxsin cəmində, daha doğrusu nöqtədə olur ikinci şəxsin cəmində, xəbər ikinci şəxsin cəmində. Uzlaşma gözlənilir. Amma C variantına baxaq, siz də, biz də danışmaqda haqlısınız. Bax, sizlə biz dedik ki, həmciz mübtədalardan biri birinci şəxsdədirsə, xəbər birinci şəxsin cəmində olacaq. Haqlı, baxın, bunu pozuruq, haqlıyıq. Haqlıyıq. Birinci şəxsin cəmində olacaq. Yəni, siz də biz də danışmaqda haqlıyıq. Yəni, haqlısınız, ikinci şəxsin cəmində yox, birinci şəxsin cəmində olmalıdır. Ona görə, deməli, C variantında mübtədə ilə xəbər arasında şəxsa görə uzlaşma pozulub. Həm şəxs, həm də kəmiyyətə görə uzlaşma pozulub. Onda isə deyir ki, fiili birləşmə işləmək cümləni tapın. Bu fikirləri yoza-yoza, məsələn, danışırdı. Belə bir cümlə olsa, nə edirdi, danışırdı, olar xəbərimiz nə tərzdə danışırdı. Yoza-yoza fiili bağlamadı. A-A. Əvəz edəsinin şəkilçilərinə yozaraq. Araq şəkilçilərinə, düzdür. Bu fikirləri yozaraq, yoza-yoza olur fiili bağlama tərkibi. Və birlikdə də olur cümlənin bu tərzi hərəkət sərfliyi. Belə uşaqlar, dil qaydalarına aid izahlarımız demək olar ki, bundan yekunlaşdı. Mətnlər də əlimizə keçərsə, inşallah izahını sizinlə paylaşacaq.
Videolarımız da işinizə yarasa, köməyinizə çatsa, kanalımıza abunə olmağı unutmazsınız inşallah. Bu qədər, gələn dərslərdə görüşənə qədər.